Şah böyük qəddarlıq göstərdi və əmr verdi ki, əskərlər Feyziyə mədrəsəsinə daxil olsunlar. Feyziyə mədrəsəsi hücumlara məruz qalan gün yadımdadır ki, hamı imamın mənzilinə toplaşmış idi. Hamı deyəndə, əlbəttə mötəlifə heyətlərində mübarizə aparan dostları nəzərdə tuturam. İmamın göstərişi ilə mərhum Əraqi, Hacı Mehdi Əraqi, Hacı Kazım Kavəkdus ki, hazırda mərhum olub. Dostlardan 2-3-ü və ölkənin ayrı-ayrı şəhərlərindən gəlmiş qonaqlar bir araya gəlməli idi ki, mühüm məsələlər ətrafında fikir mübadiləsi aparsınlar. İmamı o gün həqiqətən əzmikar gördüm. Həyəti döşəmişdilər. Hamının diqqəti imamdaydı. Sonra buyurdular ki, bir nəfər Qur'an tilavət eləsin. Mən ağayə Əraqiyə dedim ki, müşavirəni tez başlayaq. Həyətdə qonaqlar o qədər çox idi ki, hamı dizi üstə oturmuşdu, mən də imamın kənarında. Mən səs-küy salan, hərc-məclik törədən şəxslərə xəbərdarlıq edirəm ki, cəmiyyətin nizam-intizamını pozmasınlar. Əgər bunu etməsələr və minbərlərdə xitabətçinin səsini boxsalar, özüm meydana çıxıb cəmaata lazım olan məsələləri açıqlayacağam. Savak agentləri imamın evini tərk edib və daha qayıtmadılar. Lakin 1963-cü il martın 2-sində əskərlərlə dolu maşınlar yavaş-yavaş Feyziyə mədrəsəsinə yaxınlaşdı. Təpədən dırnağadək silahlanan əskərlər Feyziyə mədrəsəsini mühasirəyə aldı. O zaman Feyziyədə dərs keçirdi və Həzrət Ayətullah Qolpayqani mövzə edirdi. Əskərlər içəri keçərək Yaşasın Şah şuarını bir neçə dəfə təkrar çığırdılar. Vəziyyət belə olduqda tələbələrin bir çoxu dama çıxmalı oldu. Əskərlər də özlərini tez oraya çatdırdılar və maraqlıdır ki, çoxu sərxoş idi. Yaxşı xatırlayıram ki, tələbələri baş üstə damdan yerə atdılar və bir çoxu şəhid oldu. Yaxşı. Gəlin hesablayaq görək bu müsibətləri niyə millətin başına açırlar? Məyər bu millət nə istəyir? Millətin səsi ona görə çıxır ki, ölkədə zülm, qətl və qarət baş alıb gedir. Məyər millətin günahı nədir ki, ona qarşı bu dərəcədə qəddarlıq göstərilir? Bu millət nə istəyir ki, ona qarşı bu qədər cinayət törədilir? Savak agentləri töküldülər Feyziyə mədrəsəsinə. Doğrudan da çox rəhimsizlik göstərdilər. Tələbələri dağıtdılar. Biz də getdik imamın huzuruna və gözləyirdik ki, təhlükəsizlik qüvvələri gəlsin. Ancaq imam orada elə möhkəm danışdı ki, hamıda müqavimət, əhval ruhiyyəsi yarandı. Və müşavirə iştirakçıları yerlərində möhkəm dayandılar. Mən cismimi, sinəmi süngülərinizə hazırlamışam. Zülmünüz və hərbə zorbanız müqabilində Allahın köməkliyi ilə geri çəkilən deyiləm. Mən xalqın məsləhətlərinə zidd əməllər qarşısında susmayacağam. Əlimdə qələm olan günə qədər fitva yazacağam, bəyanat verəcəyəm, ömrümün son anına dək sizinlə vuruşacağam. Müzik
1963-cü ilin əvvəllərində Şahın Tehranda İsrail səfirliyinin açılmasına icazə verməsi xəbər yayılanda İmam Xomeyni üləmalardan bir qrupunu evinə dəvət edib müşavirə keçirdi. İmam Xomeyninin evində keçirilən müşavirədə qərara alındı ki, Aşura günü şaha möhkəm cavab verilsin. Lakin mərcəyi təqlidlərdən Ayətullah şəriət mədari rəsmən özünü kənara çəkdi. Və dürüst nöqtəyi müqabil in hərəkət Şah rejiminin cəmiyyətdə və hövzədə qorxu yaratmağa çalışdığı bir vaxtda İnqilab rəhbəri İmam Xomeyni həzrətləri qərara gəldi ki, tam sirahətlə Amerikanın İrandakı cinayətlərini və şah rejiminin siyonist İsrail rejimi ilə əlaqələrini ifşa etsin. Söhbətlərində açıq-aşkar sözünü dedi və onun ifşaları Aşura günündə etdiyi məşhur xətabəsində öz əksini tapdı. Gəl İslamın sözünü eşit, İslam üləmalarının çağırışlarına qulaq as. Bunlar məmləkətin xeyrini istəyirlər. İsraildən uzaqlaş. İsrail heç vaxt və hətta bir saat da olsun belə dərdinə dəyməyəcək. Ay yazıq, ay zəlil, ay alçaq ömründən 45 il keçib. Bir qədər fikirlər. Gör bu işlərin axırı necə olacaq. Keçmişdən, atanın taleyindən ibrət al. Qulağına deyilən yalanlara məhəl qoyma. Bu put sözlər nədir? Həqiqi mürtəci kimdir? İslam və üləmalar mürtəcidir, yoxsa ağ inqilab sahibi? Sənin bu inqilabın nədir? Onun kökləri nədən ibarətdir? Onun mahiyyətini açıq de. Nə vaxta qədər hakimiyyət ehtirasında qalacaqsan? Səlsənəti Pəhləvi xanədanının İranda hökmranlıq etməsi tarixində ilk dəfə idi ki, şah bu cür sərt bəyanatla xətab olunurdu. İmamdan başqa heç kim və heç bir siyasi və ruhani şəxsiyyət şaha bu tərzdə xəbərdarlıq etmədi. Yalnız imam idi ki, diktator rejimin hakimiyyəti dövründə beləcə möhkəm dayandı və şahı yazıq, bədbəx və yaramaz kimi sözlərlə xətab etdi. Bu axirin nəfərin budur. Aşura günündə imamın Feyziyyə mədrəsəsindəki çıxışı həqiqətən müasir siyasi ədəbiyyatımızda siyasi ədəbi şah əsəri idi. Ona görə ki, zahirdə şah rejimi əleyhinə ciddi və kəskin mübarizənin aparılmasına cəmiyyətdə bir o qədər şərait çox idi. Keçmişdə fəal olan siyasi partiya və təşkilatlar 28 Murdad çevrilişindən sonra hərəsi bir təhər təhdid olunmuşdu. Çoxları özünü siyasi məsələlərdən uzaq saxlayırdı, bəziləri də ölkəni tərk etmişdi. Belə bir vəziyyətdə imamın atəşin xətabəsi Feyziyyə mədrəsəsində şah rejimini, Amerikanı və İsrail rejimini ifşa etməsi cəmiyyətdə böyük həyəcan yaratdı. iyunun 4-də gecə yarısı İmam Xomeyninin Aşura günü etdiyi çıxışına cavab olaraq Şah rejimi ordusunun xüsusi təyinatlıları mülki geyimdə imamın mənzilinə soxularaq o həzrəti nəzarət altına aldılar. Qara libas yeymişdilər, məni maşına mindirdilər, lakin maşını işlətmədilər, əksinə onu küçənin başına dək tələdilər ki, qonşular eşitməsin. Dinmədim, heç bir söz demədim, tayin ki, maşın Tehrana yaxınlaşdı, neftarma zavodunun alovları görünəndə dedim ki, hamımız bu neftin güdazına getdik, bu neftə xatir var yoxumuzu silib aparırlar. Onlardan bir neçə dəfə istədim ki, maşını saxlasınlar, dəstəmaz alıb namaz qılım. Ancaq cavab eşitmədim. Buna görə də məcbur oldum, təyəmmüm edib hərəkətdə olan maşının içində namazını qıldım.
İmamın tutulması xəbəri hər yerə yayıldı. Şəhər küçələrində izdihamlı nümayişlər təşkil olundu, xüsusilə də Tehranda. İmam Xomeynini İşrətabad həbsxanasına apardılar. Cəmaat saat 8 radələrində xəbərdar oldu və hamı bir-birinə xəbər verdi və Tehrana tərəf axışdı. Paytaxtın bazar məntəqəsi mərkəz olduğundan hamı o istiqamətə gedirdi. Hətta tacirlər də bizə qoşuldular. Cəmaat Tehran bazarından kənara çıxdı ki, böyük miting təşkil olunsun. Küçələr cəmiyyətlə dolduqda atışma başlandı. Əskərlər əvvəlcə nümayişlərin qıçına atəş açdılar ki, kimsə ölməsin və yalnız yaralansın. Lakin təhlükəsizlik zabitlərinin xarici ölkə səfirliklərində hadisələri izləyən Amerikalı, Rus və İngilis müstəşarlara verdikləri raportlardan, eləcə də Şahın sarayına ötürülən məlumatlardan belə çıxır ki, əskərlərə nümayişçilərin başını da hədəfə almaları deyilmişdi. Cəmaatın qırğın edilməsində yuxarıdan vertolyotlar da iştirak edirdi. İnsanları biçib tökürdülər. Qadın, kişi, uşaq, hamı qanına qəltan olurdu. Lakin cəmaat geri çəkilmirdi. Qabağa gələn kimi əskərlər onların üstünə atış açırdı. Paytaxtın küçələri demək olar ki, qan gölünə dönmüşdü. Nümayişçilər çalışırdılar ki, Ərk meydanında radio televiziyanı ələ keçirsinlər. Lakin rejimin təhlükəsizlik qüvvələri oranı çox güclü surətdə mühafizə edirdilər. Yaxınlaşan nümayişçilərin hamısını bu məkanda qətlam etdilər. Paytaxtın cənub-şər tərəfində Vəramindən gələn mübarizlərin Xorasan meydanına çatmamış qarşısı alınır və Vəramin əhli orada çoxlu tələfat verir. Qərbdəki informasiya agentlikləri ölənlərin sayını minlərlə dedilər. Şah rejiminin adamları tezlikdə küçələrdən cənazələri və yaralıları yığmağa başladılar və onları vertolyotla aparıb quma yaxın duz gölünə atdılar ki, şor suda cəsədlər tez aradan getsin. Bu göl hazırda qəbristan hesab olunur və evladlarını itirmiş analar gedib orada ağlaşırlar və gənclərinin xatirəsini yad edirlər. Həlak olmuş gənc qadınların, övladlarını itirmiş kişilərin, yetim qalmış uşaqların müsibətini görəndə gözlərim bunlara düşəndə məsuliyyətim ağırlaşır. Bunların öz uşaqlarını əldən verdiklərini görəndə ürəyim partlayır. Görün xalqımıza nə qədər dərin xəsarətlər vurublar. Mən
bu fədakar xalqa təşəkkürümü bildirirəm ki, Allah yolunda hər nəyindən keçdi. Allah Taala özü onlara əcr versin. Mən şəhid analarına başsağlığı verirəm. Onların dərdinə şərik çıxıram. Mən cavanlarını itirən atalara başsağlığı verirəm. Mən bu müddətdə atalarını itirmiş gənclərə başsağlığı verirəm. Mən bu fədakar xalqa təşəkkürümü bildirirəm ki, Allah yolunda hər nəyindən keçdi, bütün müsibət zədələrlə şərik olduğumu bildirirəm. İmamı Tehranın İşrətəbad həbsxanasında saxlayıb dindirməyə çalışdılar. Müstəntiq imama tərəf gedib o həzrəti dindirmək istəyərkən imam ona məhəl qoymadı. Deyir ki, qələmini, kağızını götür buradan get. İkinci dəfə ordunun məhkəmə aparatından imamın huzuruna getdilər və o həzrətə bildirdilər ki, istindaq üçün bəzi suallara cavab verməlidir. Və bu, məhkəməyə lazımdır. İmam Xümeyni buyurur, İranda ədliyyə orqanının müstəqil olmadığına xatir mən istintaqa cavab verə bilmərəm. Deyirlər, neynək, elə bu sözlərinizi yazın. İmam da bir sətirdə yazır ki, İranda ədliyyə orqanı müstəqil olmadıqda istintaqa cavab verməkdən üzr istəyirəm. Və cavab verməyə hazır deyiləm. Nəticədə imamın mühakiməsi üçün heç bir iş görə bilmirlər. Əvvəlcə onu həbs edəndə edam etmək fikrinə düşdülər. Üləmalar Tehrana toplaşaraq bəyanat verib, İmam Xomeyni mərci təqlid elan etdilər. Təqlid mərcilərini isə o günün qanunlarına görə mühakimə etmək mümkün deyildi. İmam Xomeyni həbsxanadan çıxarıb Davudiyə məntəqəsində nəzarət altında saxladılar. Bu vəziyyətdə Tehran bazarı Ruhullahın azadlığa buraxılması tələbi ilə bağlı qaldı və küçələrdə İmam Xomeyninin azad edilməsi şüarı altında aksiyalar təşkil olundu. 1964-cü il aprelin 7-sində 9 ay həbsdən sonra şah rejimi İmam Xomeynini azad etməyə məcbur oldu. İmam Xomeyni həbsdə olarkən Qum Ruhaniyyət Hövzəsində Ayətullah Şəriət Mədarının rəhbərliyi ilə yeni bir xətt yarandı. Sual ortaya qoyuldu ki, şahla müharibə aparmağın nə faydası var? Qələbə çalmaq mümkün deyil. Şah və savak fürsətdən istifadə edərək, üləmalar və hövzədəki təqlid mərcələri arasında fikir ayrılığı salmağa çalışdı. Lakin İmam Xomeyni həbsdən çıxan kimi birbaşa Qumun Əzəm məscidinə gedib mənbərə çıxdı və nitq söylədi. Əgər kimsə təhqir olunur və ya mənə şilli vurulursa, razı deyiləm ki, məni himayə eləsinlər. Bilirəm ki, çoxları bilərəkdən və ya cəhalət üzündən burada təfriqə salmaq istəyirlər. Mən burada və ya Məşhəd və Nəcəfdə olan bütün təqlid mərcəklərinin əlindən öpürəm. Mən şərqdə və ya qərbidə olan bütün dünya müsəlmanlarına dostluq əli uzadıram və təfriqə salanlara xəbərdarlıq edirəm ki, əl çəksinlər bu oyunlarından.
İmam Xomeyninin həbsdən çıxmasından 7 ay sonra Şah Amerikalılara toxunulmazlıq hüququ verən kapitulasiya qanununu imzaladı. Bu qanuna görə İran məhkəmələrinin Amerikalılar haqda hökm çıxarmağa haqları yox idi. İmam bu məsələyə münasibət bildirmək üçün İslam Peyğəmbərinin əziz qızı Həzrəti Zəhranın viladət gününü seçdi və ABŞ vətəndaşlarına toxunulmazlıq hüququnun verilməsi barədə nitq söylədi. Amerikalı hərbi müstəşarlar və onların ailələri, texniki işçilər və İranda müxtəlif peşə sahibi olan ABŞ vətəndaşları törətdikləri hər hansı cinayətdən asılı olmayaraq mühakimə olunmayacaqlar. Təhqirə baxın. Vaxtı inha bari əvvəl miyan çün Bunlar birinci dəfə gəldilər. İmam xətabədən sonra mənzilə qayıtmışdı. Hələlik mənzilə get-gəl edən yox idi. İki nəfər çay paylayanda yatmışdı. Yəni xəlvət idi. Agentlər divardan qalxırlar. Divar ucaydı. Oradan çıxıb girirlər mənzilə. Bu iki kişidən biri qocaydı, biri də çox dindar və gecə namazı qılan gənc idi. İmam onu çox sevərdi, təqvasına və gecə namazına xatir. Onları təpik altına salıb imamın yerini soruşurlar. İmam küçənin o biri tərəfində 10 metr aralıda qardaşım gildə yatmışdı. Agentlər bunu öyrənib tökülürlər qardaşımın evinə və qapısını sındırıb, keçirlər içəri. İmamı bu dəfə həbsxanaya aparmırlar, əksinə, maşına mindirib birbaşa aeroporta çatdırırlar və deyirlər ki, Türkiyəyə sürgün olmursan. İmam Xomeyni bu dəfə daha həbsxanaya qaytarılmadı. Əksinə, maşına mindirilib birbaşa Türkiyə Cümhuriyyətinə sürgün etdilər. Onlar xalqın İmam Xomeyniyə olan məhəbbətindən yaxşı xəbərdar idilər. Bilirdilər ki, İmam xalqın ürəyini fəth edib və hamı İmamı sevir. Ona görə də İmamın həyatına qarşı suiqəst rejimə çox ağır başa gələrdi. Hadisələrin hansı istiqamətdə inkişaf edəcəyini bildikdə riskə getmək istəmirdilər. Yalnız fikirlərinə gəldi ki, İmamı sürgün edib, qum dini elmlər hövzəsindən və xalqdan ayırmaqla məsələ aydınlaşacaq və bununla da kifayətləndilər. Beyin ehtifa kərdən. Tehran Savakı imamın sürgün edilməsinə dair qərara baş nazir Həsən Əli Mənsurun qol çəkdiyini elan etdi və imamın sürgün edilməsindən bir neçə gün sonra imamın əmri ilə təşkil edilmiş İnqilab Komitəsi iclas keçirdi. Həmin iclasda imamın sürgün edilməsi qərarını imzalayan baş nazirə edam hökmü çıxarıldı. İki nəfər küçənin o tərəfində, iki nəfər də bu tayında dayandılar ki, işini bitirsinlər. Həsən Əli Mənsur maşından indikdə Buxarayı məktub vermək bəhanəsi ilə ona yaxınlaşdı. Məktubun altında silah gizlətmişdi. Baş nazirə yaxınlaşdıqda tez ona atəş açdı. Sonra da ətrafdan atəş açıldı və atışma baş verdi. Görünür, onlar da hazır imişlər. İmamın sürgün edilməsində hökumət müqəssir sayılır. Mərhum Məhəmməd Buxarayı hökumət başçısını güllələdi və məhkəmədə açıq-aşkar bildirdi ki, təqlid mərcəyinin sürgün edilməsinin intiqamını alıb. Deyirlər, məhkəmədə Məhəmməd Buxaraydan soruşurlar ki, sən müsəlmansan, cavab verir, bəli.
Soruşurlar, bilirsən ki, hər bir qətlin hökmü olmalıdır, deyir, bəli, bilirəm. Soruşurlar, bəs baş nazirin qətlinə kim fərman vermişdi, deyir Xumeyni. Soruşurlar, harda, cavab verir, bunları xain adlandıranda və xainin də cəzası güllədir. İmamın xaricə səfəri Türkiyəyə sürgün edilməsi ilə başlandı və 14 il uzanan təlatümlü anlarını başa vurub vətənə geri döndü.